19 yaşlı Arsen Kursayev adlı Rusiyalı hərbiçi Ukraynada edam edildiyinə dair video çəkib və sonra bunun zarafat olduğunu açıqlayıb. İctimaiyyətə açıq mənbələr üzrə kəşfiyyat eksperti İrakli Komahidzenin sözlərinə görə, videoda hərbiçi dizləri üstə güya əlləri bağlı halda pozalar verib. Solidar yaxınlığında tutulduğunu iddia edən hərbiçi bütün ailəsi, dostları və sevgilisi ilə vidalaşıb. Videonun sonunda isə müəllif güya pulemyotu yenidən doldurur və hərbiçiyə doğru yönəldir. Bu məqamda görüntülər kəsilib. Bu video Rusiya Federasiyasında çox səs-küy yaradıb. Buna görə də hərbiçi edamla bağlı görüntülərin yalan və öz uydurması olduğunu etiraf etmək məcburiyyətində qalıb. O, sevgilisi ilə zarafat etmək üçün bu addımı attığını deyib. Əvvəlki videoya görə üzr istəyirəm, sevgilimlə zarafat etmək üçün çəkilib. Amma təəssüf ki, video nəzarətimizdən çıxdı və yayıldı. Görüntülərin heç biri doğru deyil, biz zarafat edirdik deyə o qeyd edib. Мы пошутили, так сказать, и я хочу извиниться перед всеми.